Bahtiyar sevirsin ha? Bes niye danışırdın ona? Sen bilirsen o ailelidir. Övladları var. Hanımı var. Gece saat 2'de sen niye yığırdın Bahtiyar'a? Ha? Ne lazımydı sana? Neyin çatmırdı? Niye deyə bilmir desin de? Zahur. Səhv elədiyini bilirsən mi? Neyi səhv eləmişsən yaxşı onu de. Bəxtiyarla danışdım. Ne danışmışsınız? Ama sevgi söhbətləri olub da. Ha? Bu o deməkdir ki sən İlşadı sevmirsən de. Gel. O sözleri o demişdi. Yazmamışdı ona kadar. Niye yalan danışırsan? Aysun.